Ne için gelmişsiniz? Alın Elçin'in anasından mikrofonu alın. Bir defa inozlar mı? Hoşgüdan hanım. Salam. Neyle bağlı gelmişsiniz? Ben gelmemin iki sebebi var. İki biri, sebebi var. Bəli, ben gelmemin iki sebebi var. Biri uşaqlarımı ben koyup birinci həyat yoldaşımdan ayrılmışam. Bu benim ikinci həyat yoldaşımdır. Ben istedim ki atamla yanı barışam. Ben atam beni. Bir dəqiqə deyən, iki məsələ ilə bağlı gəlmişsən. Bir, bəli, uşağını istəyirsən. Bəli, atamla İki, barışım. Atanla barışmaq istəyirsən. Qızım, uşağın hardadır? Atamın yanında. Boy. Bəs o yanındakı kimdir? Yoldaşım, keçmiş. Həyat yoldaşım. İkinci yolu, həyat yoldaşım. İkinci yol, uşaqların atası budur. Xeyr. Bəs uşaqların atası hanı? Uşaqların atası, deyirlər Moskvada tutulubdur, alimiyyəti vermək dərdindən deyirlər tutulubdur. Qaçıb ora, hə? İkinci, bəli, ikinci, yəni məsələn boydur. Aha, ikinci məsələndə o alimenti almaqdır. Neçə ildə ayrılmışsan o kişidən? Mən 2017-ci ildə bu Xəzər TV-də siz olanda çıxmışdım o verişə. Nə üçün gəlmişdin? Ələkbər o verişin bu verişə çıxmışdı ki, ana psixi problemi var, uşaqları versin, mən sağlayayım. Ha, həmən vaxt mən uşağı sənə verməmişdin? Verdirsə, yəni verdirsə. Dəhanə indi uşaqlar? Atamın yanında. Atasının yanında qoyub gəlmişdin. Yaxşı, bəs mən sənə uşağı alıb vermişdim, ay qızım. Uşağı aparıb niyə atanın yanında qoydun? Xanım, mən indi hələ təzə ailə qurmuşam. Bir dəqiqə, bir dəqiqə deyən. Deyən şəhər... 5-6 aydır, 5-6 aydır mən ailə qurmuşam. Deyən, bir dəqiqə. İcazə verin, qoyun fikrini tam ifadə eləsin. Fikrini dedi, ailə qurmuşam. Fikrin demədi. Bir dəqiqə, xayiş edirəm. Belə olmaz, gələnin üstünə anında olmaz. Bu qadın fikrin deməli. Deməli, gəldin Xəzərdə, müraciət elədin. Və sən... Uşaqlarını da həyat yoldaşından aldım, sənə verdim. Bəli, verdim. Nə qədər baxdın uşaqlarına? 2017-dən bəri 7 il. 7 il baxdın? 7 il. Nə vaxt ayın? Ümumiyyətləm 11 il məndə olubdur. Bir dəqiqə, xanım. Ay oldu. Xanım, bəli. Sonra necə oldu ki, sən uşaqları atanın yanında qoydun? Qismət bir alındı. Necə oldu? Qismət nə tər oldu? Yəni, arada adam oldu, məsəl üçün, vasitəsi oldu. Yəni, bu oğlanı tapıb. Oğlanı tapdı, sizi evləndirdi, ailə vurdu. Bu oğlan ata ocağına gəlib, atadan icazə aldı, bir xeyr doğaldı. Xeyr, elçi gəldilər. Necə? Elçi gəldilər gəlməyinə. Aha, gəldi. Bir dəqiqə, bir saniyə dayanın. Mən 2017-ci ildə əvvəl çalışdığım Xəzər televiziyasında sənə bu uşaqları aldım, verdim. Bəli, aldım. Sən də getdin atanın evinə, uşaqlara baxdın, sonra ailə qurdun, Allah xoşbəxt eləsin. Bütün qadınlar oturub tək-tənha dayanmayacaqdılar. Ailə qurmalıdırlar, bir inandıqları insanla yola çıxmalıdırlar. Bütün qadınlar xoşbəxtliyə layiqdir. Neçə müddətdir bu oğlanla yaşayırsan? 7 aydır. 7 aydır, rəsmi nikahdır da? Hələ ki, xeyr. Boy. Neçə yaşın var qızım? Deyən, suyun iç sonra söyləmə. 33 yaş. Neçə? 33 yaş. Bəli. Oğlum, niyə nikaha girməmsən qızla? Mikrofonu götür. Xoşadım xanım, mən birinci həyat yoldaşımla ayrılmışam. O evdən bir dəfə qaçdı, mən getdi qardaşım. Yox, mənə birinci lazım deyil. Yəni o gedəndə o kimliyimi apardı, götürdü, getdi. Mən özüm də fərq edəm. Oğlum, asan xidmət var, gedirsən, müraciət edirsən, kimliyinin itməsini deyirsən, onlar da sənə yenisini çıxardır, olur kimlik. 7 ayda sən kimliyini bərpa etdirə bilmirsən. Valla imkanlaşdıra bilməmişəm, fəhli adamam, iş qüvvəm yoxdur, çox çətinliklə dolanıram. İş qüvvən yoxdur? Xeyr. Oğlum, əlin ayağını işləmir. İşləyir, fəhləçəlik işləyir. İş qüvvəm yoxdur deyəndə elə bil ki, hansısa bir qüsurum var ona görə. Deməli, sağlamsan. Bəli. Aha, deməli, nikah da yox. 7 ay, harada yaşayırsan qızım? Hansı rayonda? Mən Şəmkir rayonundan gəlmişəm. Bəs ata harada yaşayır? Atam Şəmkirdir dəstədə, mən də Şəmkir qızıyam. Sadəcə Görənboy rayonunun Dəlməmmətli şəhərinə ailə qurmuşam. Hə, indi harada yaşayırsan Şəmkir? Dəlməmmətlidə. Dəlməmmətlidə. Yaxşı, atanın yanına gedirsən uşağı vermir, yoxsa necə? Yox, mən atamın özündən barışmaq istəyirəm. Aa, küsülürsən. Atan niyə küsdü səndən qızım? Atam ona görə küsdü ki, dedi, ailə qurma, otu evladlarını saxla, yoldaşın gələr barışarsın. O da narkomanın zadın biri idi, yəni elə zorla onun canımı qurtarmışdım, onsuz da mən ondan. Narkoman idi? Bəli, içirdi, çəkirdi. Allah qorusun, Allah qorusun, ilahi. İnanın mənə, indi vəziyyət çox gərgindir. Bütün demək olar ki, böyük əksəriyyət gənclər, ailələr, ağırdır vəziyyəti. Uşaqlarınızı qoruyun, çevrənizi qoruyun, o qadını kimsə qınamasın. Baxıram, əli ilə sən üz-üzə dayanmışsınız.
Mən də alqışlayıram. Yaxşı eləyib öz xoşbəxtliyinin arxasında. Mən sizə cavab verəcəyim, o qadına yox. Niyə? Mən sizə cavab verəcəyim. Niyə, neynəmişəm? Əvvəla siz dediniz ki, ailə qurmaq bütün qadınların bəli, haqqıdır. Bütün xanımlar xoşbəxt olmalıdır. Qursunlar ev, belə gən deyəcəm ev, Allah demirəm ama, ev yoxdur. Ailə qursun da, ailə qursun. Pis ailə, pis kişidir. Ailə... Hoşgeldin hanım, koymur suya fikrimi ahıra kadar demeye. Bu adam 7 ay ərzində hələ özünə şəxsiyyət vəzifəsi ala bilməyib. Bak, reklamda da dedim ki, hoşgeldin hanım, bak bu reklamdan sonra başlayacak. Öz sənədini düzəldə bilməyib hələ 7 ay ərzində. Nədir? Öldürək, öldürək, evlənməməsi üçün əlimizdən gələn neyini? O atanın üstündə niyə atıb o uşaqları? Bak, ona cavab versin. Niyə atasının üstünə uşaqlarını atıb, gedib? Ay Elnurə xanım, elə danışırsan ki, bizim bir çoxumuzun, mənim birinci ailəmdən ayrılanda mənim uşağıma atam anam baxmışdı. Xoşalım xanım, mən sizə onu bildirmək istəyirəm ki, heç kim mənə qınamasın. Mənim vəziyyətim çox çətin vəziyyətdir. 3 balam var, 2-si xəstədir. Allah üstünüzə canınıza sağlıq. Biri sağlamdır, 3 uşağımla. Mən uşağıma zulümlən baxıram. Mən bir maddədə... Aa, sənin çoğun... birinci həyat yoldaşdan olan uşaqlara sən baxırsan. Bəli, özüm baxıram. Halal olsun. Verməmişəm. Halal olsun. Halal olsun. Halal olsun. İndi nə deyirsən, ay? Mən o uşaqlarını öz balam kimi qəbul edirəm. Qoymursunuz axı cavab verir. Halal, gördünüz? Yox, yox, xoşqanım, bu söhbəti deməmişdi. Bu başqa şeydir. Və sonra görə deyirdim ki, susun, qoyun danışsın ondan sonra. Yox, qadınla bax. İstənilən halda alqışlanır. Danışım, istəyirsinizsə danışım, danışım. İstənilən halda alqışlanır. Bu vəziyyətdə isə heç bir işi olmayan, 3 dənə uşağı xəstə evinə gətirən qadın isə baxıcı gətirib özünə. Danışdım. Aa. Bəli. Bu nə sözdür? Hansı mənimdirəm? İş yoxdur. İş bilmirəm. Uşaqlarıma baxışıq yox. Xəstə uşaqlara baxıram. Qadından soruşaq da, bir də xanımdan soruşaq. Xanımdan nəyi soruşuruq? Yemək içmək varmı? Dolanışıq varmı? Bax, mən bu tərəfə baxa-baxa onu oxuyuram hörmətli əlim. Bura nə bitkədir? Ay sağ olun. Bitkə çörək var. Bəli, mən sağ olun. Kiminsə qapsa getməz, yeyəmirik ki, bəbi. Baca işlədiyin adama ərə getmirsən, əcəb eləmişsən. Düz eləmişsən. Mən o kişiyle işim yok, ne işim senden daha kız? Bana bak, uşağını niye atanın yanında koyup getirsin? Uşağını... Sence ben müfkimirim. Ne? Ne yemir? Ay hanım, o işleyip yemeğini yerim, müf nedir? Siz karşınızda çok kaldınız. Harada müf yemek yerim, biraz da bana gönder. Kaş benim kadar, bura gelenlerin hamısına deyirəm ha. Mənim qədər əziyyət çəkmiş olardılar, zəhmət çəkmiş olardılar. Sən hardan bilirsən, mən müftə yiyirəm. Müftə yiyən oxşuyuram heç mən. Mikrofonu götürsün, mikrofonu. Çox ağır tanda. Amma mən səndən fərqli olaraq uşaqlarımı dədəmin evinə atıb, ərə getməmişəm. Bax, fərqimiz ondadır. Mikrofonu, ay xanım, mikrofon. Ali, Ali, ona mikrofon. Nə bilirsiniz, qismətdir, bəlkə sənin nəvənin başa gələcək, bəlkə... Allah eləməsin, heç bir qadın başına gəlir. Allah seçim edir də, seçim edir, sənin başına gəlir. Xanım, bir dəqiqə deyanın, insanın əlilliyi və başqa xüsusiyyətləri Allah tərəfindən verilə bilər. Bu sizin seçiminizdir. Allah hamının Allahıdır, necə siz salmışsınız məsələn ortaya? Siz özünüz seçmişsiniz bunu, kişinin seçmişsiniz. Uşaqlarınızı atmışsınız. Ay bala, xoşbəxt. Mən uşağımı gedirəm. Ay xoşbəxtəm xanım, uşaqsınız, xoşbəxtliyim mən neyirəm? Evladımı kənarda qoyma, xoşbəxtliyim mən neyirəm? Ay Elnurə xanım, evladını aparıb uşaq evinə atmayıb ki, satmayıb ki, tullamayıbdır ki, atasının yanına qoyma. Doğru, doğru. Niyə ata saxlamalıdır? Gedib görürəm deyir, gedib görürəm, görüşürəm. Niyə ata saxlamalıdır onun uşağını? Ata özü boynuna götürüb də balaları saxlayır. Həmişə üstünə gəlmişəm. Axı, o qadın pis bir iş görmüyübdü. Mən çox pis şeylər eləyibdi. Uşağını atıb, ərə gedib, uşağını atıb, gəlib təzdən deyir ki, atamla barışmaq istəyirəm. Atası ilə barışmaq istəyirdi, Elnurə xanım. Heç bir atonla barışacaq. Elnurə xanım, heç mi həyatda səhviniz olmayıb, Allah eşqinə? Mən əstağfurullah, Peyğəmbər deyiləm, mənim də səhvlərim çox. Yəni, hər bir insan, indi bunun səhvi belədir. Sizin səhviniz, mənim səhvim başqadır. Siz bu qadını neynirsiniz? Səhvsiz insan var bu həyatda. Qızım, əsəbləşmə, mən sizə alqışlayıram psikolog kimi də elə. Mən fikirləşib danışmasam burada otura bilmərəm, qızım. Ay bala, mən sənə deyirəm ki, sən uşaqlarını kişiyə görə atmısan. Mən demirəm yaxşı. Uşaqlarını kişiyə satmısan, mən onu demək istəyirəm. Mən sadə səhvimi başa çıxıb, dədəmdən üzr istəyir, deyirəm, ayda, bağışda. Gəl bura.
Mikrofonu götür gəl yanıma. Ərə getmişdin. Bu tərəfdən gəl, bu tərəfdən. Özü səhv elədin. Deyil boşanıb, sən ərə getmişdin. Boşanmayın, boşanmayın. Elnura xanım, özünüzü yormayın. Özü səhv etiraf elədi, dedi mən səhv eləmişəm. Sadəcə atası ilə barışmağı istəyir. Səhvsiz insan var. Atasını qoymuş da izah eləmir. Ya nə istəyirsiz ay Elnura xanım? Gəl öldür. Gətirmişəm, gəl öldür. Səhv eləmişəm, səhvimi başa düşürəm. Bax mikrofon var. Xoş gedəm xanım, mən adam öldürən oxşuyuram. Boks əlcəklərimi sənə verəcəm. Vallahi mən adam öldürürəm. Mən düz deyirəm. Mən kiminsə xoş gedir. Siz sözünüzlə öldürürsünüz də. Əksinə hamımız artıya xahiş edib bağışlayın. Deyirsiniz. Bax o günləri gördünüz. Bax Nəzirinin anası təpiklə vururdu. Mən elə qadınlardan danışıram. Uşağını atıb gedənlərdən danışıram. Mən atmam. Mən məktəbə də gedib görürəm uşağımı. Müəllimlərimlə də maraqlanıram. Bacımla da maraqlanıram. Ay qız, məktəbə gedib uşağın yanına getmək analıqdır. Məktəbdə uşağını görmək analıqdır. O uşaq sənin yanında böyümədi. Babasının yanında yox. Gəlir sabəcəm sən saxlayarsan. Yaxşı. Mənim öz nəvələrim özümə bəşdir. 5 dənə nəvəm var. Mənə kifayətdir. Mən onları səssiz bir dəqiqə xahiş edirəm. Bir səddi gözlə, səddi gözlə. Dünyaya gətirən sənsən. Səddi gözlə. Dünyaya gətirən sənsən. Elə uşaqlar atanın yanında qoyub əri seçirsiniz. Yox, onu bilirəm xanım. Bir vaxtı mən də bu qədər uşaqları qoyub gedənləri çox qınamışam. Amma Allah başıma gətirdi dedi gör nə tər olur. İndi deyirsən ki, gör nətər olur dedi. Heç kim heç kim qıramasın, nə də sındırmasın. Nətər olur, qolun qırıldı, qılçan qırıldı, kişi seçdin dana. Qolun qırıldı, deyəsən başıma gəldi. Yoxsa əlin qırıldı. Doğru, ağlını əlindən alıb. Düz deyir, ağlını əlindən alıb. Mən də deyirəm, ağlın yoxdur da, buradakilara deyirəm ki, ay cəmat, ağlı olmayanlara. Uşaqlarınızı qoyun, əli seçməyin. Danışın, bir dəqiqə öldürəcəm. At, at sənə. Əllərinə vurum. Hamımız xahişə ilə yatırdan, bağışlasın da, bağışlamaq yaxşıydı. Bağışlamaq nevrozun... Bağışlasın atası. Atası bağışlasın. Atana müraciət elə, qızım. Ay, apa, mən xahiş elə, mən bağışla. Biz də xahiş edirik. Mən yıxılmışam, sən məni qaldır. Həməşə mənim dar günümdə mənim arxamda çox durursan. Kimin 12-dən mən sürdürəm, sən məndən bara var sürdür həyatda. Çox sürdür məni, bağışla həyatda, bağışla, sən verəmişəm, mən bu həyatda çox sən verəmişəm. Mən 7 aydır yuxun əni yatmıram, gecə sabahata mən ağlayıram, mənim yoldaşım çayıd olur, mən sabahata yatmıram. Yediyim, mən qarşıda gözümüz yaşı döşünür. Elə bilirlər mənə axıyıram, amma xeyir, balalamadın, amma heç ama xoşbəxt olmur, məndən xoşbəxt deyil. Bindən sonra 5 dənə balam olsa, o 2 balamı yerini verə bilməz bana. Onların mənə idir-idir çox darıxın, ama yata da olur, məni bağışdan olur hayata. Ay Allah, dəhşət. Xayş edin, ama yata məni bağışdan olur, sən beləmişəm. Çox peşmanam Allah, çox peşmanam. Çox qınamışam belə qadınlar, Allah mənim başıma gətirdi həyata, məni bağışla həyata, qadan alın məni bağışla, nə olar həyata. Sizə gəlib hər sözü deyə bilərsən, amma balanı atmaq olmaz həyata, məni atma, nə olar atma məni, mən də bir anayam həyata. Sən bana deyirsən ki, balalarını götürəm bana, amma mən nədən götürüm, mənim qardaşım rəhmətə gedib qardaşımın adını qoyubsan, ona görə onu sən çəkib saxlayırsan həyata. Həyata məni bağışla, həyata bağışla. Ona görə mən sən əlindən ala bilmirəm uşaqlarımı, həyata məni bağışla, həyata bağışla, mən həyata. Əlindən yollan alırsam həyata, əlindən yollan alırsam, ona görə mən sən əlindən ala bilmirəm həyata. İç suyunu iç. Səbirli ol, səbirli ol, bax, səbirli ol. Yazın. Nədir qızım? Kim? İmamverdi bəy. Qızım burada sənə yalvarır.
Bağışla kızını, hayatta səhvsiz insan yoktur. Senin balanın da bir səhvi var, sağ bağışla. Ne oldu Ali? Fikirə getmirsən? Yok, ben Elnura Hanım'ın bir gram yüreğim. Xoşqadam Hanım, deyim ben. Bax, baxım. Ama bu situasiyadan sonra, yani kadın o şeyleri etiraf edildiğinden sonra ben hiçbir şey demeyeceğim. Suskunluğumu koruyorum. Niye? Belki atadan xahiş eləyəmiz. Yox, atadan da xahiş eləməyəcəm. Çünki bu səhv addımdır da ataya görə, atanın düşüncəsinə görə. Həbii ki, o atayla qızın mən xahiş eləyərdim atadan ki, əgər nə vaxtsa üzümü haradasa efirlərdə görübsə, bəzi insanların sadə cəmaatın içində azca münasibətləri mənə müsbət olanlar rayonlarda xüsusilə çoxdur. İstəyərdim ata onu bağışlasın. Özüm də qız atasıyam, Xoşqədəm xanım. Bəli. Bağışlasın, bağışlasın. Xahiş eləyək, bağışlasın. İmamverdi Bey, lütfen efirə bağlanın. Kızınız hem uşaqların istəyir. Hatta studiyaya dəvət edirəm sizi. Studiyaya dəvət edirəm. Böyük günah da eləməyib, ailə qurub sadəcə. Yox, orada təbii ki ailədən söhbət gedə bilməz. Bu məsələdə Elnurə xanımı dəstəkləyirəm mən. Orada ailədən söhbət ailə kağız, ailə deyil o. Ailə kağız sən gördün olmur. O qadını ağlayan kimi ailə həyat yoldaşı arxadan keçdi ona. Mən dediyim məsələdir. Mən dediyim məsələdir. Ortada nikah kağızı yoxdur. Tam səmimi mənə cavab verin. Nə olar? Deyim də. Onsa dəfələrlə olub belə. Axı mənim yerimdə olsaydı siz də o sözləri deyərdiniz. Yox, Diyanın deyim hansı sözü deyərdim. Bütün qadınlar bizim kimi güclü deyil Elnurə xanım. Təbii ki mən uşağını gedib qoyub gedən qadınları dəstəkləmirəm. Amma o rayon yerində, İnsan kənddə təhsil səviyyəsinə, düşüncəsinə baxın da bəli. Kənddə təhsili yox. Hər tərəfdən söz. Bütün o problemlərdən sıxılan ve güçsüz bir qadın. Mərhəmətimiz. O gücü o kişidə tapmaq istəyibdi. Bəli. O onun uşaqlarına baxmasaydı mən siz deyənlə razıydım. Bəli. Xoşqədəm xanım, mən bundan pis görməmişəm. Həqiqətən pis görməmişəm. İcazə versəydiniz, mən də sizə cavab verərdim. Ver cavab. Üzr istəyirəm, Əli mənim. Üzr istəyirəm. Sevgi lazımdır. Əslində, kənd yerində daha da, belə deyim də, ikinci ailə və üçüncü ailə qurmağa başqa cür baxırlar. Ata, ana, daha çox sarılır evlatlarına. Yox, xeyr, ham elə deyil. Xoşqədəm xanım, güclü olmaq üçün bəzən nə savad lazımdır? Mənim üçün güclü olmaq üçün analıq hissi lazımdır, his olsun. Sevsin evlatlarını. Diyan, mən bir dəqiqə bəxtiyar. Yaşlı kişinin yanında atıb gedən, mən demirəm, atasınla barışmasın. Onu mən də deyərəm, barışsın. Amma mən o qadının, elə qadınları qəbul etmirəm. Bu mənim fikrim. Aydındır, hörmətlə yanaşıram.